Dostlar salam, yeni mentorluğun, public mentorluğun ilk dərsinin qarşınızdayıq. Xoş gəlmisiniz bu dərsə. Bir çoxunuz zaten məni tanıyırsınız. Eğer tanımırsınızsa da bu ilk video ilə qarşınıza çıxmışamsa tanış olaraq indi. Deməli, bu dərsimiz mentorluğun, public mentorluğun ilk dərsi sıfırdan tradingə giriş. Yəni əgər siz tradinglə bağlı heç bir məlumatınız yoxdursa, hər hansısa bir araşdırma çox az etmişsinizsə də problem deyil. Yəni sizin heç nə bilməyinizə ehtiyac yoxdur. Çünki burada hər şeyi təməldən arxasındakı məntiqini izah edərək bu mentorluq boyunca hamısını sizə çatdıracağam. Bu dərsdə öyrənəcəyimiz nədir? Bu mentorluğun ilk dərsində biz trading nədir, ilkin biliklər nələrdir, bunlarla tanış olacağıq. Ola bilər ki, ilk başdan deyim, bəzi şeyləri anlamaya bilərsiniz. Yəni sizə burada dediklərimi bəlkə də sadəcə cümlə olaraq qala bilər. Bunların hər biri növbəti dərslərdə zaten arxasındakı məntiqi açıqladıqca sizin beyninizdə daha da yaxşı oturacaq və hər dərs paylaşdıqca da qayıdın təkrar, məsələn, ilk dərsdən bir baxmağa. Çünki mən 3-cü dərsdə dediyim şey, məsələn, sizə aydınlatma yaşadacaq. O aydınlatma ilə qayıdıb bu dərsi izlədiyiniz zaman artıq səbəbini bildiyiniz üçün burada dediyim şeyi mən sizə demək istədiyimi anlayacaqsınız. Ola bilər ki, mən burada bir şeyi izah edeyim, amma siz mənim izah elədiyim şeyi yox, izah eləmək istədiyim, çatdırmaq istədiyim şeyi yox, sadəcə öz anladığınızı qavramış olacaqsınız. Bəlkə bu səhv ola bilər. Bu səhv də sizin təməlinizdə boşluqlar yarada bilər və bu da sizin trade həyatınızda, inkişafınızda mənfi təsir göstərə bilər. Ona görə də çalışın həmişə dərsləri paylaşdıqca mən qayıdın təkrar əvvəlki dərslərlə harmanlayaraq gəlin. Çünki dediyim kimi bəzi şeylərin arxasındakı təməli bildikdən sonra mənim sizə nə demək istədiyimi daha yaxşı başa düşəcəksiniz. Bu dərsdə trading nədir, ilkin bilikləri öyrənəcəyik. Daha sonra hansı platformalar var, biz hansı platformalarda analiz edirik, hansı platformalarda etdiyimiz analizləri daxil edirik, pul qazanırıq, əməkləri açırıq, alış əməkləri yaxud satış əməklərini açırıq. Analiz ayrı olacaq, əməyi analizləri açdığımız platforma ayrı olacaq. Elə platformalar var ki, həm analiz edəcəyik, həm də orada əməkləri açacağıq. Daha sonra sərmayə həlli. Bildiyimiz kimi bu işdə pul qazanmaq üçün birinci bir sərmayəmiz olmalıdır ki, balansa yükləyək, həmin balansı böyüdək. Yox, əgər sərmayəniz çox azdırsa, bu zaman sizə hansı yollarla daha yüksək sərmayələrdə trade etmə imkanı yarada bilərsiniz özünüzə. Bunlardan danışacağım. Hansı ki, bunları özüm də istifadə edirəm. Daha sonra futures trading haqqında danışacağıq. Üstünlükləri nədir? Digər bazarlarda, marketlərdə nə kimi fərqi var? Niyə burada trade eləməlisiniz və s. Bunlar haqqında danışacağıq. Ən sonda da yol xəritəsi haqqında danışacağıq və nə kimi yol izləməlisiniz ona bir fikir vermiş ola bilərəm sizə. Burada özüm haqqında danışmışam. Qısa bir mətn hazırlamışam. Əgər məni tanımırsınızsa, ilk olaraq bu video ilə qarşınıza çıxmışamsa, buranı oxuyun. Bu PDF slaytın, bu arada PDF-ni aşağıda paylaşmış olacağım. Videonun altında link kimi qoyacağım ki, videonun dərsin slaytı. Əgər, çünki uzun olacaq, dərsi kitab kimi oxumaq istəsəz, buradan da oxuya bilərsiniz. Yükləyib. Burada yəni məni əvvəldən tanıyan şəxslər də varsa, ICT trade etdiyimi bilən, məsələn, mən artıq 4 ildir demək olar ki, tradinglə məşğulam. İlk olaraq hamı kimi binar opsiyonları, texniki analiz trend xətti ilə başlamışam. Daha sonra ICT-ni tapdım. ICT-də yetəri qədər uğurlu oldum. Sadəcə olaraq artıq indi isə volume tradingdəyim. Və məqsədim daha da irəli getməkdir. Bəlkə də buradan da irəliyə getmiş olacağım. Bunların hamısını, yəni trade yolculuğumda yaşadığım hər şeyi zaten burada paylaşmış olacağım. Siz də görəcəksiniz. Hazır ki, ilk hədəfim CFA tituluna sahib olmaqdır. Çünki korporativ ortamlara daxil olmaq istəyirəm və bunun üçün də o lazımdır mənə.
İrəliyən dərslərdə bu haqda ayrıca bir dərs çəkəcəm. Əgər istəyən olsa, maraqlanan olsa CFA haqqında. Qaynaqları öyrəndiyim yol xəritəmi paylaşaram, yaxud ayrıca bir qrup quraram. Orada öyrənmək istəyənlər məndən bir yerdə öyrənə bilər. Nəsə, keçək dərsimizə. Trading nədir? Trading ucuz alıb bahalı satmaq yaxud bahalı satıb ucuz almaqdır. Sadə dildə bazarda qiymət qalxanda long, yəni long deyəndə alış, buy, ingiliscədə buy deməkdir. Alış, almaq. Long yəni uzun alış əməliyyatları, düşəndə isə qiymət short əməliyyatları açırıq, yəni satış əməliyyatları açaraq pul qazanırıq burada. Qısaca trading alıcı və satçıların mübarizəsidir. Trader isə bu mübarizədən faydalanmağı bacaran insandır. Yəni biz sadəcə alıb gözləmirik ki, yüksəlsin, qiymətdən pul qazanırıq. Birinci variant kimi bunu edə bilirik. Yəni alırıq, yüksələndə qazanırıq. Amma eyni zamanda da bu tradingdə biz düşəndə də qazana bilirik. Yəni qiymətin düşəcəyini təxmin edirsə, analiz ediriksə, yuxarıdan satış əməliyyatı açırıq və düşdükcə bağlayanda artıq əməliyyatı aşağıdan xeyrimizi götürə bilirik. Yəni əvvəlcə almağımıza ehtiyac yoxdur. Birbaşa satışla da başlaya bilərik. İlkin olaraq sizdə bir ağlınızda bir şey formalaşsın deyə belə bir qrafik qoymuşam bura. Yəni sizin də panellərdə fərqli panellərdə, yəni qrafiklər olacaq. Qırmızı şamlarla standart rəngi budur. Bu rəngləri burada dəyişə bilirsiniz. Yəni mənim başqa dərslərimdə fərqli rəng görsəz, bilin ki, mən bunu özümə uyğun olaraq gözümə xoş gəlsin deyə dəyişmişəm. Yəni bunun heç bir əhəmiyyəti yoxdur. Standart gələni budur. Yəni düşüş şamları qırmızı, yüksəliş şamları isə yaşıl rəngdə olur. Yəni deyək ki, qrafik açmısınız, qarşınızda bir qrafik var. Tam öyrəndən sonra hələ ki buna ehtiyacınız sadəcə bir ön plan kimi qoymuşam bunu. Deyək ki, qrafikimiz var. Siz bu qrafikdən analiz edərək, məsələn, indi mentorluq boyunca öyrənəcəyiniz şeylərdən deyirsiniz ki, məsələn, filan şeyə görə mən düşünürəm ki, qiymət hazırda buradadır ən son. Belə bir qrafik və keçmişi buradadır, yarana gəlir qrafik. Ən son buradadır. Ən son olduğu nöqtədən nə edə bilər? Mən bunu analiz edərək təxminini çıxardacağım. Yəni, analiz edirəm, deyirəm ki, qiymət buradan aşağıya gedəcək, məsələn. Aşağıya gedəcək, bu hissələrin altına keçməyini düşünürəm. Bu fərqli birinin analizi ola bilər. Yaxud başqa bir də analiz edə bilər ki, bunu sileyim. Başqa bir də öyrəndiklərindən analiz edir ki, mənə görə qiymət yüksələcək. Yəni bu geri çəkilmə sadəcə elə belə qiymət düşüb sərt şəkildə aşağı, amma yuxarı gedəcək. Yuxarı gedəcək düşünən şəxs buradan alış əməliyyatı açır, buy, long əməliyyatı. Long əməliyyatı açır, gözləyir ki, yuxarı getsin, təxmini ondan yanadır. Aşağı gedəcəyini düşünən insan isə buradan həmin nöqtədən sell əməliyyatı açır aşağı yöndə. Bunu təmizləyim. Okay. Yəni əməliyyatdan açılar, indi görək nə olur. Bax, qiymət getdi yuxarı. Yəni zamanla qiymət yaranır, qrafik yaranır və görür ki, yuxarı getdi. Burada nə olur? Hansı ki, az öncə qiymət buradaydı. 2 nəfər fərqli, biri məsələn Şamaxıda oturub, biri Amerikada. Şamaxıda oturan alış əməliyyatı açmışdı, Amerikada oturan şəxsin biri satış əməliyyatı açmışdı. Yəni hərənin öz fərqli analizi var. Hərənin fərqli strategiyaları var. Ona əsasən deyir ki, məsələn, qiymət aşağı gedəcək, yaxud yuxarı gedəcək. Və qiymət nə oldu? Yuxarı getdi. Yuxarı gedəndə bu Şamaxıda oturub alış əməliyyatı açan şəxs pul qazanır. Amma Amerikada oturub satış əməliyyatı açan şəxs artıq burada pul itirir. Niyə? Çünki analizi səhv oldu. Yəni analiz aşağı getmədi, yuxarı getdi. Yuxarı gedəndə açdığı yerdən yuxarı getdikcə də qiymət zərər yazır. Yəni balansı başlayır azalmağa.
Məsələn deyək ki, 1000 dollar balansı var. Bu hər dəfə yüksəldikcə müəyyən qədər azalmağa başlayır. Ta ki əməliyyatı bağlayana kimi. Əməliyyatı bağlamasa bu yuxarı getsə 1000 dollar sıfırlanacaq. Ona görə də biz irəlidə öyrənəcəksiniz stop loss, yəni satış dayandırma əməliyyatı. Açdığımız əməliyyat deyək ki, məsələn, səhv olma ehtimalına qarşı, çünki 100% heç nə yoxdur. Yəni burada əməliyyatı açıb satış əməliyyatı açanda stop loss bölgəsi olacaq. İndi onu dediyim kimi irəlidə danışacağıq. Stop loss'u qoyur bura ki, əgər işdir səhv açsam əməliyyatı, heç olmasa zərərim az olsun. Yəni gəlsin burada dayansın. Buradan sonra artıq əməliyyatın bağlansın, ümumiyyətlə çıxsın, qutarsın bu işdən. Və bu şəkildə yuxarı getməyə başlayanda adam burada əməliyyatı dayanır. Məsələn deyək ki, stop loss bölgəsinə, yəni əməliyyatı dayandırmaq bölgəsinə deyək ki, 5 dollara zərərə çatanda dayandır. Yəni 1000 dollarlıq balansı var. Buradan satış əməliyyatı açmışdı. Aşağı getsəydi qazanacaqdı. Pul qazanmağa başlayacaqdı. Hər artdıqca aşağı pulun miqdarı da art-arta gedir. Və buradan yuxarı getdikcə də eyni zamanda zərər art-arta çoxalır. Məsələn 2 dollar, 3 dollar, mənfi 5 dollar, mənfi 10 dollar bu kimi art-arta gedir. Bu adam deyir ki, mənfi 5 dollara çatanda dayansın, o şey çıxsın əməliyyatdan. Yəni mən bu əməliyyatdan, səhv əməliyyatdan mənfi 5 dollarla canımı qutarım. Canımı qutarım, sonra başqa əməliyyatda zaten doğru əməliyyat açsam 5 dollar mənfi burada itirmişdim, orada 15 dollar qazansam 10 dollar xeyrə keçərəm. Yəni riyaziyyatla bəsit şəkildə bu şəkildə işləyir. Hər bir ticarət belədir. Yəni bir xərc var, gəliri var. Xərcimiz az olmalıdır ki, gəlirimiz bizə xeyir buraxsın. Burada da məntiq ondan fərqli bir şey yoxdur. Yəni xərcini, gəlirini idarə edə bilməyən şəxs zaten biznesində uğursuz olur, batırır həmin biznesi. Burada da eyni şəkildə biznesiniz sizin balansınızdır. Həmin biznesi ya böyüdürsüz, ya da batırırsınız. Onu böyütmək üçün də lazım biliklərə yiyələnməlisiniz ki, həmin o biznes uğurlu şəkildə böyüsün. Ona görə də biz xərcimizi idarə etməyi bacarmalıyıq. Bu biznesimizin, yəni balansımızın xərcləri nədir? Bu stop losslar. Yəni uğursuz əməliyyatlar. Uğursuz əməliyyatlara xərc kimi yanaşın. Biznesinizin xərcləridir. Məsələn, deyək ki, restoranınız var. Restoranın nə xərci var? Məsələn, ərzaq alır. Sonra işçilərə maaş verir. Elektrik və s. kommunal ödəyir. Bunlara restoran sahibi bunları olmasını istəməsə, zaten restoranı aça bilməz, işlədə bilməz. Yəni ödəməlidir bunlar ki, restoran işləsin. Və qazancı bunlardan çox olmalıdır ki, adam xeyir eləsin, maaşı və s. verəndən sonra özünə pul qalsın ki, bu işdə həvəsi olsun, davamlı şəkildə işləsin. Yəni bizim burada stop olmağı, yəni böyütməyin adı yoxdur. Yəni bunu ilk dərsdən deyim ki, psixologiyanıza otursun. Yəni stop lossu böyütməyin, çünki o adam da restoran sahibi də xərci böyütmür gözündə. Ay adam deyir, məsələn 20 işçinin maaşını hesablayır, havlanmır ki, bu qədər maaş hara gedir, mən niyə bu qədər maaş verirəm. Bu zaten olmalıdır ki, sən qazana biləsən. Burada da həmçinin stop lossunuzu, riskinizi biləcəksiniz. İrəli dərslərdə, risk idarəsi dərslərində bunlar haqqında detallıca danışacağıq. Riski doğru edən bu işdə zaten hər halda qazanır. Yəni risk idarəsindən çıxan şəxslər tradingdə uğursuz olur. Yəni normal ortalama bir strategiyanız varsa, modeliniz varsa, risk idarəsi düzgündürsə hər ehtimalda qazanırsınız siz. Yəni buradan karlı çıxırsınız. Yəni risk idarəsini pozduğu halda traderlər uğursuz olur. Yəni oradakı tək səbəb budur. Və bunu pozmamaq üçün də psixoloji faktorları var. Riyazi faktorlar var və mexaniki faktorlar var ki, bunlar da irəli dərslərdə hamısı haqqında danışacağıq. Bu sadəcə ilkin dərsdir. Bu dərsdə sadəcə nələr var tanışdıq kimidir. Belə, yəni burada Şamaxlı qardaş qazandı. O artıq kefi köçdü. Amma Amerikalı qardaş stop oldu. İndi Amerikalı qardaş xəbərdar deyilsə, bu stop normaldır, bunun fərqində deyilsə, bu adam pis olacaq. Pis olur, kef pozdur ki, ayında mən niyə burada 5 dollar itirdim?
başlayacaq təzədən onu qaytarmağa, acığa düşəcək. Bazarla öncə artıq qaydalarını gözləməyəcək. Bu o boyda öyrəndiyi şeylərin hamısının üstündən keçəcək ki, bəs bu itirdiyi 5 dolları qaytarsın. Bu zamanda artıq sən qumar oynamış olursan. Bu haqda da danışacağıq. Qumarla bu iş haqqındakı xırda çizgini o haqda danışacağıq. Belə. Keçək indi trading necə işlədiyini artıq düşünürəm ki, anladınız. Yəni qrafikdə bir nəfər alır, bir nəfər satır. Qazanan olur, itirən olur. İtirəndə necə olur, dayandırırlar. Bunlar haqqında düşünürəm ki, artıq xırda da olsa ağlınızda bir təxəyyül yarandı. Bunlar haqqında yenə də nə danışıramsa hamısı haqqında detallıca danışacağım irəli dərslərdə. Hansı bazarlar var? Yəni bu qrafiklərin hər biri bir bazarda olur, bir marketdə olur. Yəni fərqli bazarlar var. Bu bazarlar forex, futures, kripto, stock, yəni səhmlər, indekslər, əmtələr və opsiyonlar olaraq bölünür. Yəni forex deyəndə nə deməkdir? Yəni pul vahidləri. Burada hamısını yazmışım, bunları da oxuyun mütləq. Yəni pul vahidləri nədir? Bu qrafikdir sadəcə. Həmişə qrafikdə şamlar olacaq bu şəkildə. Bunun adı şamdır. Yəni qırmızı ilə yaşılın adı şamdır. Qırmızı şam düşüş şamı, yəni satış şamı. Yaşılın adı yüksəliş şamıdır. Yəni hər bir məhsulun burada qrafikdə qiyməti var. Baxın, görürsünüz, sağ tərəfdə qiymət yazılır həmişə. Burada qiyməti var. Aşağıda zaman periodu var. Günlər, saatlar. Yəni hansı saatda, hansı gündə, hansı qiymətdə olub filan məhsul. Məsələn, çörəyin qiyməti, elə avtobusdan danışaq, nəqliyyatdan danışaq, təzəlicə 60 qəpik olub, deyəsən. Elə bir şey gördüm. Deməli, filan tarixlərdə 10 qəpik, 20 qəpik olub, baxırıq görürük ki, illər keçdikcə bunun qiyməti yüksələ gəlib 60 qəpiyə çıxıb. Buradan 10, 20, 30, 40, 50, 60 kimi düşünün. İndi burada başqa qiymətlərdir. Yəni sağ tərəfdəki bu panel qiyməti göstərir. Sol aşağıdakı bu paneldə bizə hansı zaman aralığında o qiymətin dəyişdiyini göstərir. Bu qrafikdə onu vizual olaraq bizə çatdırır ki, rahat görə bilək ki, hansı tarixdə neçə olub qiymət. Baxıram məsələn bura filan tarixdə məsələn avtobusun qiyməti 20 qəpik imiş. Sonra baxıram bura filan tarixdə baxıram görürəm ki, avtobusun qiyməti 50 qəpikdir. Ən son olaraq bu tarixdə də baxıram görürəm ki, bu gün qiymət olub 60 qəpik. Bu qiymət nə vaxtsa düşə bilər, yoxsa hələ də yüksələcək. Bunu da artıq öyrəndiklərimizlə irəli dərslərdə analiz edib tapmağa çalışacağıq ki, pul qazana bilək. Və bu hər bazarda, burada demişəm, fərqli bazarlar var. Hər bazarında öz içində çeşidləri var. Məsələn, burada deyək ki, qrafikdə avtobusun qiymətini gördük. Bu nəqliyyat bazarıdır. Yeyinti bazarında da çörəyin qiyməti ola bilərdi. Onun qrafikini görə bilərdik. Eyni məntiq bunlarda da keçərdi. Məsələn, pul vahidlərinin bazarı. Burada baxacaq pulun qiymətinə. Dollarla avronun deyək ki, arasındakı bu fərqə baxacaq. Məsələn, dolların, daha doğrusu avronun qiymətinin qrafikinə baxasınız. Yaxud qızılın qrafiki. Qızıl harda olacaq? MT-lərdə. MT-lərin bazarı ayrıdır. Orada da qızılın qrafikini görəsiniz ki, filan tarixlərdə qızılın qiyməti necə dəyər itirib yaxud da yüksəlib. Məsələn, deyək ki, filan tarixlərdə müharibə olub, müharibəyə əsasən qızıl daha da yüksəlib. Məsələn, belə fundamental analizlərdə eləyə biləcəksiniz. Bunlar haqqında da yenə də danışacağıq. Kripto, məsələn, Bitcoin. Bəlkə çoxunuzun artıq xəbəri var. Bitcoin, Ethereum. Yəni Bitcoin-i eşitməmiş olmarsınız, eşitməmişsinizsə də araşdıra bilərsiniz. Artıq ChatGPT deyə bir şey var. Orada ağlınıza qaranlıq qalan hər şeyi soruşub izah ala bilərsiniz. Və çox sadə dildə izah istəyirsinizsə də yazın ki, axmaq insana yaxud da uşağa izah edirmiş kimi izah et mənə filan şeyi. O sizə necə lazımdırsa izah edəcək və oradan artıq təməl bazanı qoyandan sonra özünüz gedib Google-da və s. dərin araşdırmalar apara bilərsiniz. Yəni trading sahəsində də ağlınızın nəsə qaranlıq qalsa,
bizim Telegram qrupumuza qatılıb orada da sual verə bilərsiniz, yaxud da ChatGPT-dən özünüz soruşa bilərsiniz. Yəni Telegram qrupunun da linkini aşağıda qoyacağam. Həmin qrupa qatılmağı unutmayın, çünki burada öyrəndiklərinizi orada digər yoldaşlarla da qarşılıqlı sual-cavab eləyərək də möhkəmləndirə bilərsiniz. Daha sonra bunlar haqqında da, yəni stoklarda şirkətlərin səhmləri, yəni filan şirkət, baxacaqsınız qrafikdəki filan tarixlərdə məsələn deyək, yeni şirkət açıldı, açılan kimi dəyəri düşüb, daha sonra şirkətin rəhbəri dəyişdirilib, başqa bir yaxşı idarəçi gətirib qoyurlar başına filan tarixdə, o tarixdən sonra başlayıb qiyməti artmağa. Bunun vizual şəklini bu qrafik formasında görəcəksiniz. Yəni bazarlarda fərqli olur. Hər bazarın da daxilində fərqli məhsullar, yəni forex bazarının məhsulları pul vahidləridir. Kriptonun məhsulları kripto vahidlərdir. Kripto pullarda Ethereum, Bitcoin. MT-lərin məhsulları qızıldır, gümüşdür, neftdir, buğda, arpa, qəhvə, lobiya və s. bu kimi şeylərdir. İndekslərdə indekslərdir elə. Belə, yəni bunlar haqqında da araşdırmalar edə bilərsiniz, oxuya bilərsiniz bu hissələri. Tradingin növləri, yəni tradingin fərqli növləri var zaman olaraq. Yəni müddət olaraq növləri var. Day trading, gün içi ticarət, swing trading, orta müddətli ticarət, position trading, uzun müddətli ticarət və scalping, qısa müddətli, çox qısa vaxt aralığında olub bitən ticarətdir. Yəni indi izah edeyim. Day trading olması üçün siz məsələn bir gün başladı, günə başlamısınız. Həmin gün daxilində bir əməliyyat açırsınız ki, məsələn analiz edirsiniz ki, bu əməliyyat yüksələcək. Yəni alış əməliyyatı açırsınız, qrafikin yüksəlməsinə görə ehtimal edirsiniz ki, yüksələcək. Alış əməliyyatı açmışsınız. Həmin əməliyyatın sonlanması həmin gün içində olmalıdır. Yəni uzun növbəti günləri keçməməlidir. Gün içi olması üçün. Yəni ya uğursuz da bitə bilər, stop da ola bilərsiniz siz. Əməliyyatınız zərərlə bağlana bilər, yaxud da xeyirlə bağlana bilər, uğurlu ola bilər, fərqi yoxdur. Əsas odur ki, həmin gün içərisində bağlansın sizin əməliyyatınız. Daha sonra swing trading nədir? Orta müddətli ticarət. Swing ticarətə bir çox qaynaqda uzun müddətli trading kimi yanaşırlar, amma uzun müddətli deyil. Orta müddətli, yəni bir neçə gün və ya həftə davam edən ticarətlər. Məsələn, siz bir əməliyyat açırsınız. Məsələn, qızılda əməliyyat açırsınız ki, məsələn, hazırda müharibədə indi fundamental analizindən deyək ki, irəlidə baxasınız da başqa faktorlar da olacaq. Sadə olsun deyə bu misal çəkəcəm. Deyək ki, müharibə olur hardasa. Baxırsınız qızıl qiyməti düşür, amma deyirsiniz ki, müharibəyə əsasən yüksəlməlidir indi. Ona görə də həmin düşməsinə nəzərən qızılın, siz oradan qızılda alış əməliyyatı açırsınız və gözləyirsiniz. Gözləyirsiniz ki, nə vaxtsa yüksələcək yaxın günlərdə. Bu 1-2 həftə sonra da ola bilər. 3 həftə sonra da ola bilər, amma yüksələcək. Ona görə də həmin əməliyyat artıq bir gündə bitmir nəticəsi. Bu 2-3 gün, 1 həftə, 2 həftə kimi vaxtınızı alır həmin əməliyyatın yekunlaşması. Ona görə də bu əməliyyat artıq daxil olur zaman olaraq tradingin swing trading, yəni orta müddətli ticarət kateqoriyasına. Bir də position trading var. Bu da bir neçə həftə, məsələn 4 həftə və daha çox ay və ya il davam edən mövqelərini alır. Adam deyir ki, məsələn filan şirkət iflasa doğru gedir, amma elə faktorlar var ki, elə şeylər var ki, onlara nəzərən həmin şirkət məsələn deyirsən ki, 2 il sonra daha da yüksələcək. Yəni dəyəri artacaq. Yaxud da şirkət hazırda bir proyekt üzərində işləyir, o 2 ildən sonra bazara buraxılanda həmin şirkətin səhmləri uçacaq yuxarı qiymətləri. Yəni şirkət başlayacaq yüksəlməyə. Bunu analiz edərək siz artıq əməliyyat açırsınız və illərlə saxlayırsınız həmin əməliyyatı. Və bu da artıq daxil olur position tradingə. Scalping nədir? Scalping qısa müddətli, yəni mini qazanc sistemidir. Yəni çox qısa mövqelər bir neçə dəqiqə və ya saat ərzində artıq yekunlaşır. Day tradingdə adətən bir neçə saat çəkir bir əməliyyat müddəti, amma scalpingdə bu artıq
bir neçə dəqiqə çəkir. Hətta məsələn 5-10 dəqiqə, 20 dəqiqə, yarım saat kimi vaxtınızı alır. Maksimum 1 saat aparır vaxtınızı həmin əməliyyatın sonlanması yaxud nəticələnməsi. Belə, bunlar haqqında da zaten irəlidə praktiki olaraq görəcəksiniz necə olur. Mən hansından istifadə edirəm? Scalping, yəni strategiyalardan asılı olaraq dəyişir. Scalping edirəm, yaxud da gün içi trading edirəm. Çox nadir hallarda swing trading edirəm. Hansı platformalarda işləyəcəyik biz ümumiyyətlə? Deyək ki, hər şey okey bildik, amma haralarda biz özümüzü yoxlayacağıq, əməliyyat açıb pul qazanacağıq. Deməli, platformalarımız var. Ən çox məşhur olanı bu ikisidir. TradingView və MetaTrader 5. TradingView-da biz adətən analizlərimizi aparırıq. Yəni filan məhsulun qrafikində baxırıq ki, yüksələcək yoxsa düşəcək. Burada bu ehtimalları tapmaq üçün analizlərimizi orada aparacağıq. Daha sonra MetaTrader 5-də də həmin o analizlərə əsasən biz əməliyyatlarımızı açırıq. MetaTrader 5-də. Deməli, elə ola bilər ki, bəzən seçdiyiniz, işlədiyiniz şirkət olacaq. Məsələn ki, həmin şirkətin daxilində, saytında siz özünüzə hesab açasınız, qeydiyyatdan keçəsiniz. Bunları da göstərəcəm irəli dəstələrdə. Həmin şirkətdə, broker şirkətlərində hesab açırsınız özünüzə. İçəriyə, məsələn deyək ki, $1000, yaxud da $100 balansınızı depozit edirsiniz, yükləyirsiniz. Həmin o balansı tradinglə yüksəltməyə çalışırıq da biz. Həmin o broker şirkəti əgər icazə verirsə, elə birbaşa TradingView-da da analiz edə bilərsiniz. Yəni hətta əməliyyat aça bilərsiniz. Yəni, bu platformada birbaşa həm analiz edəsiniz, həm də elə orada da əməliyyatlarınızı, alqı-satqı əməliyyatlarınızı apara bilirsiniz. Yaxud elə brokerlər var ki, sadəcə MetaTrader 5 ilə işləyir, əməkdaşlıq edir. Siz sadəcə ora vurduğunuz pulu bu platformadakı platformaya daxil olaraq alqı-satqı edə bilirsiniz. Bu zaman nə edirik? Biz daxil olaraq TradingView-da deyək ki, qızılın qrafikində əməliyyat açmaq istəyirik. TradingView-da qızılın qrafikində oxuyuruq, analiz edirik, ehtimallarımızı dəyərləndiririk. Həmin o ehtimallara əsasən də gəlirik MetaTrader-da qızıla əməliyyat açırıq. Falan qiymətdən falan qədər əməliyyat açıram. Görək necə olacaq nəticəsi. Yəni bu məqsəd budur. Bir də Atas var və Sierra Chart var. Bunlar da daha detallı, sizə daha çox məlumat verən platformalardır. Məsələn, burada deyək ki, MetaTrader-da sadəcə şamları görə bilirsiniz. Burada şamların içindəki həcmi görə bilirsiniz. Burada da həmçinin nə qədər alqı olub, nə qədər satqı olub, bunları görə bilirsiniz. Bunlar haqqında zaten detallıca danışacağım. Sierra Chart ən çətin olanı aralarında budur, amma ən mükəmməli də budur. Bunu öyrənmək üçün ayrıca bir kurs almışam hətta. Deməli, amma ilk başlarda sizin bu ikisinin işiniz yoxdur. Sadəcə TradingView ilə başlayasınız, sonra MetaTrader-ə keçərsiniz. Yaxud da Atasla. Atas nisbətən Sierra Chart-a nisbətən daha asandır. Bunu da dərsini çəkəcəm. Sierra Chart-ı bilmirəm çəkərəm publicdə yoxsa yox. Amma Atas'ı çəkəcəm. Zaten eynidirlər. Sadəcə Sierra Chart biraz daha çox, necə deyim, özəlləşdirilə bilən bir platformadır. Amma biraz qarışıqdır. Alışana qədər sizi yorur. Belə, platformalarımızla da tanış olduq. Bu arada bu bəzi platformalar aylıq ödənişlidir. Məsələn, Sierra Chart, Atas, MetaTrader yox, MetaTrader pulsuzdur. TradingView-da da pulsuzu var, pulsuz özəlliyi. Amma analiz edərkən sizdə bəzən qısıtlamalar eləyir. Çünki bəzi analiz alətlərimiz var ki, bunları istifadə edə bilməyimiz üçün TradingView-un aylıq ödənişli versiyasına keçməyimizi istəyir. Amma narahat olmayın. Mən TradingView-un necə pulsuz şəkildə o premium hesabları açıb istifadə edə bilərsiniz davamlı şəkildə. Bunların yolunu göstərəcəm. Elə TradingView dərsində mən həmin o yolu da göstərəcəm sizə ki, necə bu TradingView-u
aylıq 67 dollardır səhv eləmirəmsə premium hesab. O premium hesabı 67 dollar vermədən necə pulsuz istifadə edə bilərsiniz və davamlı şəkildə çox vaxt bloklayır. Yəni 1-2 dəfə açanınızdır, amma mən sizə onu davamlı şəkildə necə edə bilərsiniz bunu göstərəcəm. Sonra sərmayə həlli. Sərmayə həlli nədir? Yəni sizin deyək ki, pulunuz yoxdur əlinizdə ya da var pulunuz, amma öz pulunuzun hamısını risk eləmək istəmirsiniz. Hələ ki təzə başlamısınız bu işə. Yeni real ticarətə atılacaqsınız. Bu zaman retail prop filmlər gəlib satacaq sizin köməyinizə. Nədir bu retail prop filmlər? Tradingə başlamaq istəyənlərin ən böyük problemi az sərmayədir. Yəni bildiyiniz kimi bizim sərmayəmiz olmalıdır ki, biz həmin sərmayəni qazanmaq istəyiriksə yüksəltməliyik, artırmalıyıq. Uğursuz olursa da həmin sərmayə azalmağa başlayır. Sərmayəmiz yoxdursa, az sərmayəmiz varsa, bu firmalar bizə sərmayə dəstəyi verir. Necə? Yəni deyir ki, bəs sən yaxşı tradersənsə, əgər həqiqətən də özünə güvənirsənsə, gəl mənim sənə verəcəyim bu balansda, böyük balansda trade elə və özünə karı götür. Qazandığın puldan karı götür. Bunu da birbaşa vermirsinizsə. Deyir ki, məsələn, gəl birinci səni yoxlayım görüm həqiqətən sən nəsə öyrənib bilirsən yoxsa yox. Birinci sizə demo, bu arada tradingdə demo hesab anlayışı var. Demo nədir? Yəni hər şey var. Yəni balans var, qrafiklər var, alqı-satqı eləyə bilirsiniz, amma sadəcə rəqəmdən ibarətdir. Yəni pul deyil o, sadəcə sınaq hesabıdır. Siz sadəcə öyrəndiklərinizi tətbiq eləyə biləsiniz deyə var həmin hesablar. Deyək ki, 10.000 dollarlıq demo hesabdır. Demo hesablar pulsuz. Onlar hamısını göstərəcəm yenə də deyirəm. Demo hesabda siz alqı-satqı eləyəndə, məsələn, deyək ki, 10.000 dollarlıq demo hesabda siz öyrəndiklərinizlə qızılda və yaxud da avroda, dollarda əməliyyatda rastsınız. Bir ayın sonunda baxırsınız ki, həmin 10.000 dollarlıq hesab olub 15.000 dollar. Görürsünüz ki, həqiqətən də işə yarayır, öyrəndiklərinizi görüb tətbiq eləyə bilirsiniz. Yaxud da baxarsınız, görürsünüz bir ay sonraki 10.000 dollar olub 3.000 dollar. Sizdə nə risk idarəsi var, nə öyrəndiklərinizi tətbiq eləyə bilmirsiniz. Artıq problem var ortada. Həmin problemi analiz eləyərək həll eləməyə çalışasınız. Növbəti demo hesabda artıq baxarsınız, görüm mən 10.000 dolları yenə 3.000 dollara saldım, yoxsa yüksəltdim. Sonra daha görək yüksəltdiniz deyəlim. Sonra təkrar yenə sınaq hesabı götürüb orada özünüzü yoxlaya bilərsiniz. Yəni sınaq hesablarında məşq edə bilərsiniz. Öyrəndikləriniz hər şeyi orada pulsuz şəkildə yoxlayıb işləyib işləmədiyinə qərar verə bilərsiniz. Və bu şirkətlər də sizə birbaşa sərmayə dəstəyi göstərməmişdən qabaq sizə deyir ki, ala məsələn bu filan qədər demo hesabda işlə, mənim verdiyim demo hesabda işlə, mən baxım görüm sən mənim qoyduğum şərtlər altında həmin demo hesabda deyək ki 10.000 dollarlıq demo hesab verir, sizə deyir ki bunu elə 11.000 dollar. Hədəf qoy ki sənə bunu 11.000 dollar elə, amma 11.000 dolları 9.000 dolların altına keçmədən elə. Yəni 9.000 dollara, balansı 9.000 dollara salmadan gətir 10.000 dollar ilə 11.000 dollar. Bu zaman sən artıq mənim verdiyim bu demo mərhələni, sınaq mərhələsini uğurla keçəsən, ondan sonra mən sənə artıq real hesab verəcəm. Orada artıq sən açdığın əməliyyatlardan pul qazana bilərsən. Deyək ki 10.000 dollarlıq real hesab verir sizə. Həmin o hesabda elədiniz məsələn 11.000 dollar. Bu 11.000 dolların 700-800 dollarını sizə ödəniş eləyir. Yəni 70-80% ortalama burada sizin qazanc payınız olur fon hesablarında. Yəni bu retail prop firmalarında. Bu arxada irəli dəstədə daha detallı ayrıca sırf prop firmalar haqqında dərs çəkəcəm. Orada mən bunların işləmə prinsipi, özlərinin qazancı nədir? Bu firmaların da saxtakarı var. Bunlar haqqında detallıca danışacağım. Sadəcə indi rahat anlaya biləsiniz deyə bəzi şeyləri demirəm. Onları növbəti dərslərdə deyəcəm. Deməli bu firmalardan məşhurları bu MyFunded Futures, Topstep, FTMO, bəlkə görmüsünüz. FTMO-nun daha çox reklamlarını görə bilərsiniz. Bu şirkətlərlə işləyə bilərsiniz. Məsələn, Ben Funding, Blueberry Funded, Blueberry ilə əməkdaşlıq eləmişik.
Benfandiklə də həmçinin. Bunlar haqqında da istifadə qaydaları haqqında videolar çəkib paylaşacağam. Yəni sadəcə məlumatınız olsun ki, bunu deməkdə məqsədim o ki, yəni belə bir həll yolu var, hansı ki, hazırda demək olar ki, bütün treyderlər, yəni çoxsu bunlarla pul qazanır. Pulu olan da, sərmayəsi olan da bunlardan istifadə edir, olmayan da. Yəni avantaj yaradır sizə bazarda. Yəni, bu dəqiqə bunlar üzərində fikirləşməyə ehtiyacınız yoxdur. Bunlar haqqında detallıca danışacağıq. Sadəcə yəni sərmayəni bu şəkildə həll edə bilərsiniz deyə deyirəm mən bunu. Sonra şəxsi balansla bu retail prop firmaları haqqında aralarındakı fərqdən danışım biraz da. Şəxsi balansda tam sərbəstliyi var. Yəni bütün qaydaları özün müəyyən edirsən. Qazancın 100% sənindir. Məsələn deyək ki, 10.000 dollarlıq sənin sərmayen var. Burada 11.000 dollar qazananda sən artıq kiməsə 20-30% kəsinti vermirsən. Hamısı sənin olur. 1000 dolların hamısı səndir zaten. Amma sərmayən böyük olmalıdır ki, az pulla risk artır. Nə deməkdir? Bu balansın az olanda sən çox qazanmaq üçün balansın böyük hissələrini risk eləyəsən. Deyək ki, 10.000 dollar balansın var sənin, sərmayən var. Sənin üçün aylıq deyək ki, 500 dollar Azərbaycan şəraitində, 1000 dollar, 500 dollar sənin üçün qəbul edilən miqdarda deyək. Bu zaman sən 10.000 dollarlıq balansda riskə atmayasan 3.000, 4.000 dollar, riskə atasan 100 dollar, 50 dollar ki, ayın axırına gəlsin sənə 500 dollar, 1000 dollar kimi xeyir qalsın. Yəni balansın 1% kimi 10.000 dollarlıq balansda 1% qədər risk eləməsi olsun hər əməliyyatda. Yəni stop loss qoya bilirsən 1% qədərini. Yox, əgər balansın çox kiçikdirsə, deyək ki, 50 dollardan girmisən, sən real puluna, şəxsi balansından girmisən tradingə, sən buradan artıq qazanc əldə etmək üçün 1%-ni risk eləyəməyəsən. Çünki heç bir tətmin eləmir səni o qazandığın pul. Bu zamanda balansın artıq yarısından çoxunu risk eləyirsən. 50 dollarlıq balansda götürüb 25 dollar risk atırsan, bir əməliyyatda balansın yarısı gedir. Bu da artıq istəmədiyimiz vəziyyətdir. Emosional təzyiq də çox olur bu pul qazanmaq mövzusuna görə. Yəni şəxsi balansın mənfi və müsbət tərəfləri budur. Bu prop firmanın, yəni retail prop firmaların funded digər adı Funded Trader Programs gedir. Yəni araşdıra da bilərsiniz özünüz daha sonra. Bunun mənfi müsbət cəhətləri nədir? Sərmayə qoymadan böyük kapitala çıxış imkanı. Yəni sənin sərmayen yoxdursa da sən 100.000 dollar, 200.000 dollar kimi balansda trade eləmə şansı əldə edirsən. Yəni, bu arada retail prop firmalar ödənişlə girirsiniz. Yəni sizə verdiyi test hesabını siz kiçik ödənişlərlə əldə edirsiniz. Məsələn 20 dollara, 50 dollara, 40 dollara həmin o sınaq hesabını alırsınız. Keçəndən sonra sizə real balansı verirlər. Bunları da dediyim kimi prop firma dərsi olacaq ayrıca, orada detallıca izahlayacağım. Risk idarəsi və qaydalar firmaya bağlıdır. Hər firmanın öz daxili qaydaları var. Deyir ki, sən filan qədər qazanmalısan, filan qədər itirməməlisən, gündə filan qədər itirə bilərsən, minimum nə qədər trade eləməlisən. Bu kimi hər şirkətin özünə uyğun qaydaları var. Yəni bunları da həmin o dərslərdə danışacağıq. Qazanc bölüşdürülür. Məsələn 10.000 dollarda 11.000 elədirsə, həmin o 10.000-in üzərinə qoyduğunuz 1000 dollar xeyirdən 70% deyək sənə gəlir 700 dollar, 30% də gedir firmanın balansına qalır. Yəni 300 dolları kəsir o firma sənə. Çünki balansı o verib sənə. Təcrübə və intizam qazanmaq üçün idealdır. Yəni bu qaydalar daxilində çətin olur. Yəni şəxsi balansda nisbətən sənə müəyyən qaydalar, müəyyən çətinliklər yaradılır, limitlər verilir sənə. Bu limitlər daxilində sən burada trade etdiyin zaman nizam intizamın daha yaxşılaşır. Yəni müəyyən bir qaydalar arasında trade edirsiniz burada. Daha sonra indi isə gələk mənim nəyi trade etdiyimdən danışaq. Mən özüm artıq əvvəllər
az müddət kriptoda trade eləmişəm. Ara-ara kripto trade edirəm. Kripto trade eləmişəm, daha sonra forex bazarında trade eləmişəm. İndi isə yekun olaraq daha çox futures trading edirəm. Futures bazarında. Bunlar haqqında danışacağıq tam nədir? Məntiqini indi növbəti slaytlarda görəcəksiniz. Əsas alətlər Nasdaq, S&P, neft, qızıl, Alman indeksi bu kimi alətlərdə məhsullarda trade edirəm. Niyə? Çünki likvidlik çoxdur və analiz üçün uyğun bazardır. İndi likvidlik nədir desəz, irəli slaytlarda görəsiniz. Yəni ona gedirəm ki, mənim bu dərsi örnək alaraq görün ki, irəli dediyim şeyi məsələn gəlib burada tapa bilirsiniz cavabını. Ona görə də növbəti dərsləri də izləyəndə həmişə qayıdın arada bir təkrar edin köhnə dərslər ki, bəlkə də yanlış anladığınız ya da anlamadığınız şeyin cavabını tapacaqsınız. Analiz üçün sadəcə başqa şeyə baxmıram. Analiz üçün futures qrafiklərindən istifadə edirəm. Niyə? Çünki xam datadır. Yəni saf datadır, təmiz qrafikdir, səs-küy yoxdur, hər hansısa bir artıq ya da əksi bir şey yoxdur. Həmin qrafik ən doğru qrafikdir. Orada mən analizimi etdikdən sonra gəlirəm, elə ya həmin qrafikdə də əməliyyatımı açıram, ya da CFD o eyni datanın satılmış versiyası, satılıb biraz təhrifə uğramış versiyasına CFD qrafikləri olacaq. Bunlar haqqında danışacağıq. Orada mən trade'imi edirəm, ya ikisindən trade'imi edirəm. Hər ikisində trade edirəm, amma analizimi həmişə futures qrafiklərində, təmiz qrafiklərdə, rəsmi qrafiklərdə eləyirəm. Əvvəl sadəcə CFD-də də eləyirdim analizlərimi. Amma artıq sadəcə futures'da eləyirəm. Ən doğru datanı bunlar verir. Futures trading nədir? Burada məlumat yazmışım. Gəlin oxuyaq görək nədir bu futures trading. Futures ticarəti ilk dəfə ABŞ-da 1800-cü illərin ortalarında yaranıb. O vaxt fermerlər öz məhsullarını ya dərhal satırdılar, ya da gələcəkdə satmaq üçün alıcı ilə əvvəlcədən razılaşırdılar. Yəni deyir ki, mənim məhsulum var, sən falan vaxtı alarsan. Yəni razılaşırlar ki, deyir ki, mən alaram səndən. Bu gələcəkdə razılaşırlar, forward müqavilə. Forward müqavilələri sadə dildə desək, fermerlə alıcı arasında yazılı sözləşmə idi. Məsələn, 3 ay sonra buğdanı filan qiymətdən alacam. Yəni müqavilədə bunu imzalayırlar ki, 3 aydan sonra mən səndən filan qiymətdən buğdanı alacam. Amma bu müqavilələr şəxsidir. Yəni şərtləri hər dəfə dəyişilə bilirdi. 2 nəfər arasında olurdu, dəyişdirə bilirdilər tez-tez. Sonradan bu sistem inkişaf etdi və bugünkü futures kontraktları yarandı. Fərq ondadır ki, forward şəxsi razılaşmadır. Futures isə birja vasitəsilə edilir və qaydaları hamı üçün eynidir. Məhsulun miqdarı, keyfiyyəti, çatdırılma vaxtı və yeri standartdır, yəni heç bir kənar müdaxilə oluna bilməz, dəyişdirilə bilməz. Ona görə də ən güvənli data buradadır. Burada dəyişən yeganə şey qiymətdir. Qiymət də hərrat kimi formalaşır. Alıcı və satçıların əmrləri birjada qarşılaşır və qiymət ortaya çıxır. Bu cümləni bəlkə də anlamadınız məntiqini. Sadəcə oxuyun, bilin. Bunu aksiyon market teorisi dərsində daha yaxşı anlayacaqsınız. Necə olur bu temalar. Hərrat sistemi nədir? Qısa bir özət keçim, irəlidə siz də daha yaxşı görəcəksiniz. Deyək ki, portreti satırlar. Bəlkə görmüsünüz kinolarda və s. Milyonçular, adətən zənginlər gəlir. Qədim bir neçə əsrlik portreti qoyurlar ortaya. Başlanğıc qiyməti deyilir və ona əsasən də başlayırlar təklifləri irəli sürməyə. Filan kəs deyir ki, mən 1 milyon ödəyə bilərəm.
Başqası deyir ki, mən 2 milyonu deyə bilərəm, başqası deyir mən 10 milyonu deyə bilərəm. Axırda 10 milyon üzərinə çıxmayanda da 10 milyona satılır həmin şəxsə. Və bazarın da işləmə məntiqi bundan fərqli bir şey deyil. Bunu da dediyim kimi hərrac teorisi dərsində daha detallı göstərərək qrafiklərin işləm mexanizmasını orada danışacağıq. Featuresları kimlər alıb, kimlər satır? Featuresları Headgear-ı, yəni sığortalayanlar alır. Burada bu dediyim kimi yenə xatırladım. Bu slaydı yükləyəcəm aşağıda. Bunları oxuyun. Qeyd kimi oxuyun həmişə. Yadınızdan çıxmasın. Headgear-lər, məsələn, futures bazarında əsasən iki tip insan var. Headgear-lər və spekulatorlar, yəni traderlər. Biz bu tərəfdəyik, trade edən tərəflərik. Sığortalayanlar kimlərdir? Bunlar böyüklərdir, bizə əlaqəsi yoxdur. Yəni, onlar bazarı riskdən qorumaq üçün istifadə edirlər. Məsələn, bir fermer gələcəkdə məhsulu satacağı qiyməti əvvəlcədən bağlayır ki, qiymət düşsə belə ziyana düşməsin. Yəni, necə izahlayayım bunu məsələn sizə? Məsələn, deyək ki, siz fermersiz, pomidor sahəniz var, pomidor əkmisiniz çoxlu. Həmin o pomidoru eşitmişsiniz ki, sərhədlər bağlana bilər. Rusiyaya aparması da. Rusiyaya aparması sərhədlər bağlana bilər. Ona görə burada alacaqdarsınız ona indidən. Əgər Rusiya işdi sərhədlər bağlansa, satamazsınız Rusiyaya, burada həmin şəxsə satın. İndi bu dəqiqə fakt, indi həmin şəxsi deyib tapırsınız, deyirsiniz ki, mən sənə ola bilər ki, 2 ay, 3 ay sonra satın bunu, amma bu qiymətdən satacağım mən sənə. O da deyir, yaxşı, həmin qiymətdən sat, mənə alacağım. Qoy yetişsin, məhsulunu alacağım. O deyir, yaxşı. Gedir sonra görür ki, bəs şeydir. Rusiya səyahəti bağlandı həqiqətən də. Məhsullar qaldı səyahətdə. Ölkədə çox oldu pomidor. Heç kim pomidorunu vura bilmədi Rusiyaya. Hamının əlində qaldı pomidor məhsulları. Və artıq məhsul çox olduğu üçün hamının şey olur. Bazar dəyəri düşür aşağıya. Bazar dəyəri düşdüyü üçün bu kim ki özünü sığortalamamışdı, hamısı artıq ən aşağı qiymət nədirsə ondan satmağa məcburdur. Amma bu fakt olaraq 2 ay qabaqcadan bu temanı bilirmiş, gedib deyib ki, mən sənə demişdim ki, 2 ay sonra filan qiymətdən satacağım sənə, müqaviləmiz var. Ona görə də bu artıq qiymət düşməsi buna təsir eləmir. Bu demişdi ki, mən sənə fakt bazarda bu dəqiqə 20 qəpiksə kilosu, bu vaxt demiş ki, mən sənə 2 manatdan satacağım və 2 manatdan da satır. Yəni özünü qoruyubdur. Bu necə deyim, qiymət düşüşünün buna heç bir təsiri olmadı. Sonra traderlər var. Onlar bazara qazanc üçün gəlirlər. Qiymətin qalxacağını və ya düşəcəyini proqnozlaşdırıb risk olaraq pul qazanmağa çalışırlar. Biz bu tərəfdəyik. Dərsin başında da izah eləmişdim ki, biz qrafiki analiz edirik, bunun yüksəlişini yaxud da düşüşünü təxmin edirik və biz buradan pul qazanmağa çalışırıq. Bu qrup həm peşəkar traderlər, həm də sadəcə hobbidən bazara girən şəxslər ola bilər. Yəni, peşəkar traderlər bir şirkət daxilindəki traderlərdir. Bunlar haqqında danışacağıq. Onların artıq rəsmi işidir trading, oturub trade etmək. Yaxud da ki, bəlkə də bu videonu izləyən şəxslərin 90%. Böyük ehtimal hamısı zaten. Yəni, mənə gəlib hər hansısa bir hedge fund traderi izləməz deyə düşünürəm. Mənim özüm də belə hobbi ilə bazara girən şəxslərdən biriyim. Biz sadəcə giririk ki, oradan buradan eşitmişik ki, məsələn, burada yaxşı pulu var. Girək biz də qazanaq. Balansı böyüdək, long açırsan, qazanırsan. Məntiqi ilə gəlirik. Artıq burada trade edib pul qazanmağa çalışırıq. Bazarda hər iki tərəf lazımdır. Yəni, həm trader lazımdır, həm də bu sığortalayan hedgerlər lazımdır. Hedgerlər özlərini qoruyur. Spekulatorlar, yəni traderlər isə bazara canlılıq, likvidlik gətirir. Yəni, alqı-satqının
asan və sürətli baş verməsini təmin edirlər. Bunu da yenə hərrac teorisi dərsində daha yaxşı biləcəksiniz ki, biz niyə lazımıq bu bazarda. Sadə dildə hedgerlər riskdən qaçır. Spekulatorlar, yəni traderlər isə riski qəbul edib onunla qazanmağa çalışırlar. Yəni mən falan qədər risk edirəm ki, bu qiymət düşəcək. Düşsə qazanıram, düşməsə də risk etdiyim qədər itirirəm mən. Yəni mən traderəm. Amma o isə dediyim kimi bu pomidor məsələsində özünü həmişə sığortalamağa çalışır ki, məhsul bunundur çünki. Məhsul bunundur, ona görə də bu məhsulun nə bahasına olursa olsun maksimum dərəcədə qorumağa çalışır. Daha sonra bazar iştirakçıları kimlərdir? Yəni biz bu tradingdə kimlərlə birlikdə bu bazardayıq? Bunları danışdıq. Məsələn, hedgerləri var, məhsul sahibləri, individual traderlər, yəni bizlər və peşəkar maaşlı işləyən traderlər, portfolyo menecerləri. Bunların hamısını oxuyun. Bunlar haqqında çünki danışarkən elə olacaq ki, başa düşməsiniz. Sadəcə oxuyun. Özünüz üçün də araşdırmalar edin. Adları var burada məsələn. Həm Azərbaycanca, həm ingiliscə. Bunları araşdırın. Ona görə məsələn institutional pro firmlər. Məsələn biz bayaqlar demişdik ki, retail pro firmalar bizə sərmayə dəstəyi verirlər. Bunlar da həmçinin eyni məntiqdədir, amma bunlar daha institutional, yəni daha professionaldırlar. Niyə? Çünki burada işləmək üçün siz müəyyən sertifikatlara sahib olmalısınız, müəyyən biliklərə sahib olmalısınız və fiziki olaraq gedib orada oturub o sərmayədə işləyirsiniz şirkətin sərvəsində. Bunlar haqqında öyrənin. Yəni normalda prop firma deyəndə sosial mediada çox görmüsünüz. Bəlkə prop firma deyəndə ağla gələn mənim ilk dediyim FTMov, Topstep və s. gəlir, amma onlar retail prop firmalardır. İlk öncə bunlar yaranıbdı. Həmin o bunların da onlayn versiyası kiçik versiyası olaraq da daha əl çata bilən versiyası olaraq da daha sonra retail prop firmalar yaranıb. Yəni ilki budur. Təməli bunlar qoyubdu və bunlar babası da onun. Yəni daha rəsmidir. Uşaq oyuncağı deyil. Sonra burada fərqlərini yazmışam. Baxın, fərqləri. Institutional prop firmalar peşəkar traderlərin tam ştatlı işlədiyi şirkətlərdir. Bu firmalarda traderlər firmaya məxsus kapital ilə ticarət edirlər, sabit maaş və bonus alırlar. Burada qazanc firmaya gedir. Amma traderin şəxsi pulu risk altında deyil. Bu firmalar həm böyük tədqiqat, həm də risk idarəsi və professional strategiyalarla işləməyə imkan verirlər. Bunun haqqında tam fərqi, əsl fərqi mən sizə iminli prop firma dərsində izah edəcəm ki, bu institutional prop firmanın retail nədir? Məsələn, retaildə saxtakar firmalar da ola bilir. Onların pul qazanma məntiqi tamam fərqlidir. Sözdə məsələn elə firma var ki, deyir ki, kar paylaşımı eləyir, amma əsl qazancı o deyil. Bunların hamısını sizə izah eləyəcəm. Daha sonra hedge fondlar, bunu da oxuyun. Hedge fondlar böyük şirkətlərdə, hansı ki orada insanlar, iş adamları milyonluq yatırımlar edirlər və həmin o hedge fond onların pulu ilə öz strategiyaları ilə yüksəltməyə çalışırlar, maksimum dərəcədə qazanc əldə etməyə çalışırlar əllərindəki balansdan. Sonra market makerlar, market makerdə action market teori dərsində daha yaxşı biləcəksiniz ki, bunların işi nədir? Bu hissəni oxuyarsınız, böyük ehtimal ki, çox qismi başa düşəsiniz, amma oxuyun, yenə də ağlınızda bir şey yaransın və xərrac teorem dərsindən sonra təzədən gəlin bir də oxuyun, çünki məntiqin biləndən sonra daha yaxşı qavrayasınız, başda dediyim kimi. Burada nə olur? Deməli, baxın. Əsas rollar bazarda böyük əməliyyatların qiyməti çox dəyişmədən həyata keçməsini imkan yaratmaqdır. Yəni, bazarda likvidlik təmin edirlər. Bazarda daim alış əmrlərinin və satış əmrlərinin tez qarşılanmasını təmin edirlər. Bunları yenə dediyim kimi həmin dərsdə, hərrac dərsində daha yaxşı biləsiniz. Yəni, bazarda bizim əməliyyat açmağımız üçün şərait yaradılır. Yəni, bunlar olmasa biz istədiyimiz yerdən alqı-satqı eləyə bilmərik. Yəni, onlar olmasa biz al əmri verdiyimiz yerdən aça bilmərik. Gedər başqa yerdən açıla bilər. Market buy dedik, saçıb alış eləmək istəyirik filan səviyyətdən, filan qiymətdən, amma bazarda yetərli likvidlik olmadığı üçün gedir, hardadırsa artıq likvidlik, orada açılır əməliyyatımız.
Bunlar da onu təmin etməyə çalışır ki, ədalətli qiymətdən biz əməliyyatlara daxil ola bilək. Likvid deyirəm, bayaqdan bu nədir? Bu sözün mənası odur ki, yəni alınıb satıla bilən, rahat alınıb satıla bilən. Yəni likvid sözün mənası bir bazarda kifayət qədər alıcı və satıcının olmasıdır. Yəni asanlıqla alqı-satqı edə bilməkdir. Əgər bazarda böyük həcmdə əməliyyatlar var və kifayət qədər mövqelər açılıbsa, o bazar likvid sayılır. Bu halda traderlərin asanlıqla bazara girib çıxa bilirlər. Məsələn, likvidi belə izah edeyim ki, deyək ki, sizə pul lazımdır deyək ki, məsələn, bir saat içində pul lazımdır ya da bu günün sonuna qədər sizə pul lazımdır. Siz düşünürsünüz ki, 1000 manat lazımdır sizə, nəyi sata bilərəm? Əlinizdə həmin gün rahatlıqla alıcı tapa biləcəyiniz əşyanız sizin likvid əşyanızdır. Niyə? Çünki asanlıqla onu dəyişə bilirsiniz pulu istədiyiniz vaxtı. Gözləmirsiniz. Məsələn, ev deyil ki, qoyasınız elanı, 3 ay sonra gəlsin, kimsə alsın və sizə bu gün pul lazımdır. O pula çevirə biləcəyiniz. Məsələn, evdə deyək ki, zinət əşyanız var, aparıb onu dəyişirsiniz dərgərdə. Yaxud lombardda apardınız, qızılı pul götürdünüz siz oradan. Burada lombardın vəzifəsi market maker vəzifəsidir. Sizə istədiyiniz vaxtı istədiyiniz qiymətdən pula çevirə bilirsiniz, yəni alqı-satqı edə bilirsiniz. Lombard burada market makerdir. Likvid nədir? Sizin evdəki qızılınız. Çünki istədiyiniz vaxtı onu pula çevirə bilirsiniz. Amma maşını istədiyiniz vaxt pula çevirə bilmirsiniz. Yəni satışa qoyursunuz. Çox dəyərinin çox aşağısına qoysanız, bəlkə alınır həmin gün. Amma normal dəyərində qoysanız, böyük ehtimal ki, həmin günü sata bilməyəcəksiniz. Yəni bəlkə bir həftə sonra satılacaq, bilmirsiniz bunu. Garantiyası yoxdur, amma bu qızıl likvid məhsuldur. Çünki istədiyiniz vaxtı pula çevirə bilirsiniz. Rahat alınıb satıla bilən məhsuldur. Sonra futures tradingin üstünlüklərindən danışaq. Şəffaflıq ən əsas dərəcə. Yəni burada sizə əməliyyat açarkən hər hansısa bir şübhə qalmır ki, görəsən düz qrafikdə doğru mu, hər şey mənə düzmü deyir. Niyə? Çünki ona görə deyirəm ki, analiz edəndə həmişə futures tradingdə analiz etmək lazımdır. Çünki futures tradingdə saxtakarlıq olmur, manipulyasiya olmur. Amma CFD qrafiklərində bəzən şey olur. Məsələn, deyək ki, mən bir yerin bir qiymət bölgəsinin üzərində qırılım gələndən sonra qiymət qırılımı gələndən sonra mən alış əməliyyatı açmaq istəyirəm və gözləyirəm ki, həmin səviyyə qırılım gəlsin. CFD brokerlərdə, CFD qrafiklərdə görürəm ki, qırılım gəldi, əməliyyat açsam, bir görürəm ki, uğursuz oluram, stop oluram. Niyə? Çünki əslində orada bəlkə də qırılım yoxdur, sadəcə manipulyasiya ediblər qrafiki. Amma futures qrafiklərində isə dəyişdirilə bilməyən və manipulyasiya olmayan və regulasiya olunmuş bir qrafik olduğu üçün həmin qrafikdə baxıram görüm ki, qırılım gəlməyib heç. Amma CFD-də qırılım gəlibdir həmin yerdə. Eyni alətin qrafikidir. Məsələn, ikisi deyək ki, qızılın qrafikidir. Baxıram ki, CFD-də qırılım gəlib, futures-da qırılım gəlməyib. Bu zaman CFD-də gələn qırılımı önəmsəmirəm mən. Niyə? Çünki manipulyasiya olacaq böyük ehtimalla. Ən yaxşısı siz həmişə analizi futures qrafiklərində eləyin. Əməliyyatı açarkən istər futures, istər CFD brokerlərində artıq siz əməliyyatı aça bilərsiniz. Daha sonra likvidlik, asan alqı-satqı imkanı futures qrafiklərində həcm daha çoxdur, volatillik yüksək səviyyədədir və burada siz rahatlıqla alqı-satqı eləyə bilirsiniz. Standartlaşdırılmış müqavilələr, futures kontraktlarının şərtləri standartdır, yəni tarixi şərtləri ölçüsü hamısı standart olur, dəyişmir. Kripto və CDF-də isə bu şərtlər brokerdən və birjadan birjaya fərqlənə bilir. Yəni hər CFD brokerinin özünün şərtləri və qiymətləri ola bilir, özlərinin təyin etdiyi. Yəni kimləsə asılı olmaqdansa asılı olmamağı seçin həmişə. Rahat, sabit, tək mərkəz futures kontraktlarında, futures qrafiklərində analiz etməyi tövsiyə edirəm sizlərə. Buralara oxuyun inşallah. CFD-lərin mənfi tərəflərini yazmışam bura. Qiymət tamamilə brokerdən asılıdır. Çox vaxt spread və swap haqları bahalıdır. Bunu da spread və swap-ı yenə auction market teorisi dərsində görəcəksiniz ki, spread necə yaranır. Mənfi tərəfləri nədir kriptoda?
Qiymət volatildir, ani yüksəlişlər də düşüşlər olur. Bazar manipulyasiyası, balinaların hərəkəti çox yayılıb. Hüquqi tənzimləmə azdır. Birjanın bağlanması və ya hack olunması riski var. Nə demək bu? Yəni kripto birjaları, güvənli birjalar var, okey, amma yenə də bir şəxsə bağlıdır. Yəni dövlətə bağlı olmadığı üçün o şəxs istədiyi vaxt məsələn bəlkə də bağlayıb çıxa bilər ya da iflas edə bilər. Şirkəti sizin yatırımlarınız boşa getmiş ola bilər. Ona görə də ən yaxşısı futures qrafiklərdir. CFD və s. kripto haqqında da güvənli borsalarda ən yaxşı ehtimallar hansılardır? Bunları mən sizə paylaşacağam. Mən özüm yəni CFD-də trade edirəm. Ticarət necə işləyir? Aha, gələk bura. Bu hissə biraz qarışıq olacaq sizə. Bu hissəni oxuyarsınız. Sadəcə oxuyarsınız. Bu PDF paylaşacağım demişim aşağıda. Buraları oxuyun. Çünki işin məntiqini, əməliyyat necə açılır, əməliyyatın açılma prosesindəki bu qiymət niyə yüksəlir, mənim stop loss səviyyəm hansı qiymətdən nə qədər ola bilər, bunları bilməyiniz üçün lazımdır. Bunları oxuyun, bilin. Böyük ehtimal ki, ilk dərsdə yaxşı anlaya bilmərsiniz. Sadəcə ən təməl bilgilər olduğu üçün bunu paylaşıram ilk dərsdən. Contract size var məsələn, bir kontrakt falan. Məsələn, S&P indeksinin bir kontraktı, S&P indeksinin hazırki qiyməti nədirsə, onu 50 dollara vururuq. O eləyir S&P-nin bir kontraktının qiyməti. Yəni bir kontraktlıq biz S&P almaq istəsək, futuresda S&P indeksinin qiymətin 2000 dollar ya da ki 10 dollar S&P indeksinin qiymətidir. 10 dollara vururuq 50 dollara. Nə qədər edir? 500 dollar. 500 dollar bizim bir kontraktlıq qiymətimizdir. Yəni bir kontrakt almaq istəyəndə 500 dollardır. Sonra contract value, müqavilənin ümumi dəyəri belə hesablanır. Məsələn, S&P 550 dollar var indeks qiyməti. Əgər indeks 1425-dirsə, bir kontraktın dəyəri, az öncə dediyim kimi 10 dolların yerinə bu dəfə 1425. Yəni S&P indeksi hazırda 1425 qiymətindədirsə, bir kontraktın dəyəri 71.250 dollardır. Daha sonra tick size nədir? Futures və opsiyonlarda kontraktlarında qiymətin ən kiçik dəyişmə vahidinə tick deyilir. Yəni biz demişdik qrafikimiz var. Aşağıda zaman periodunu göstərən xanalar var. Sağ tərəfdə də qiymətin hansı səviyyədə neçə olduğunu göstərir bizə. Məsələn 10, 15, 20, 25, 30 bu qədər qalxır. O 10.1, 10.2, 10.3, 10.4 qalxır, 11 olur. Sonra 11.2, 11.2 qədər belə arta gedir. Bu zaman aradakı ən kiçik dəyişmə vahidinə tick deyilir. Məsələn, ondan 11-ə keçməyi bir point sayılırsa, ondan 11-ə keçərkən arada məsələn 10.0.25, 10.0.5, 10.0.75 ən kiçik vahidi tickdir. O eləyir elə tick. Yəni bir pointin içində məsələn bu dəyişir hər məhsul üçün fərqli olur. Məsələn S&P 500-də görəcəksiniz bundan sonraki dərsdə praktika elədikcə zaten əməliyyat açılacaq, bağlanacaq. Bunları zaten biləcəksiniz istəmsizcə. Mənasını bilməsəz də biləsiniz. Yəni çoxdan bunların anlamını bilmir trade edərkən. Sadəcə adım bilir. Mən burada hər şey yazmışam ki, siz tam biləsiniz hamısını. Yəni ona görə praktiki dərslərdə indi anlamasanız belə praktiki dərslərdə, əməliyyat açdığım dərslərdə Trading View üzərində göstərəndə bunları biləcəksiniz hamısını. Onda təkrar gəlib yenə oxuyarsınız buranı. Yəni ən kiçik vahidi 1 tick idi. S&P-də 1 tick 0.25 pointdir. Index bəndi point. Yəni 1 point ondan 11-ə getdiyi hərəkət 1 point isə ondan 10.25-ə getdiyi hərəkət 1 tick adlanacaq. Long və short nədir? Long və short biz uzun mövqe, yəni long açırıq alış əməkdarında. Bir aktiv almaq və qiymətin qalxacağını gözləmək deməkdir.
Daha sonra onu yüksək qiymətə sataraq qazanc əldə edə bilirsən. Gəlin göstərim onu da. Deyək ki, filan yerdən mən alış əməliyyatı açıram. Alış əməliyyatı açsın filan qiymətdən. Əgər o yüksəlirsə, mən qazanc əldə etməyə başlayıram. Bu yüksəldikcə mən 5 dollar, 10 dollar, 20 dollar, 30 dollar. Deyək ki, qazanc götür bölgəmdə yuxarıda buradadır. Burada olub 100 dollar məsələn. Bura çatsa əgər qiymət, mən 100 dollar qazanc əldə edirəm və əməliyyatım bağlanır. Burada da hər şey 30 dollar, 40 dollar, düşür tezən 30 dollara, yüksəlir 40 dollara, düşür 35 dollara, qalxır 50 dollara, düşür 45 dollara. Yəni bu şəkildə qiymət hərəkət eləyə gəlir hələ ki. Bura çatsa mən 100 dollarımı götürürəm. Amma mən buradan əməliyyat açmışam da. İstəsəm burada 45 dollarda hazırda kardadırsa, mən X-ə basaram, əməliyyatı bağlayaram, 45 dollarımı götürüb çıxaram bu əməliyyatdan. Yaxud gözləyərəm, qalxır məsələn, biraz bura qalxdı, 50-60 dollara çatdı, məsələn, yetərlidir mənim üçün, çıxıram, işim var, baxa bilmirəm, ekranı izləyə bilmirəm, çıxıram. 60 dollarımı götürürəm, çıxıram. Yəni fakt şərt deyil ki, gəlsin əməyini bura toxunsun ki, əməliyyatı bağlaya biləsiniz. Yaxud görürsünüz ki, bura kimi gəldi, 60-70 dollar kar gördü. Məsələn, hələ bağlamaması əməliyyatı gəlir, risk düşə-düşə gəlir. Gəldi tezən 10 dollar satanda zərər eləməkdən qorxursunuzsa, burada bağlayırsınız məsələn əməliyyatı. 10 dollar karla çıxırsınız. Yəni belədir məntiq. Eyni məntiq satış əməliyyatlarında da keçərlidir. Necə? Deyək ki, siz deyək ki, siz satış əməliyyatı açırsınız. Buradan bir sat əməliyyatı açmısınız filan qiymətdən. Sat əməliyyatı açmısınız. Hədəfiniz aşağıdadır. 200 dollar qazanc əldə edəsiniz deyək ki, bura gələndə. Qiymət hələ ki, burada qrafik birdən-birə düz düşmür. Həmişə dalğalana hərəkət edir. Hazırda deyək ki, 40 dollar kardasınız. Bura çatsa 200 dollar götürəsiniz və bağlanacaq əməliyyatınız. Buralara gəldiyi zaman siz artıq 120 dollarda və s. kardasınızsa, X-ə basıb əməliyyatı bağlaya biləcəksiniz. Yəni o 120 dollar götürüb çıxa bilərsiniz. Şərt deyil ki, gəlsin imenli 200 səviyyəsinə çatsın, əməliyyat bağlansın. Belə. Daha sonra mikro emini və emini futures bunlar haqqında da oxuyun. Bunları yenə trade etdiyimiz zaman daha yaxşı başa düşəcəksiniz. Burada indidən qoymuşam ki, bunları izah eləməyəcəm ki, dərs çox qarşı olmasın. Buraları oxumaq istəsəniz oxuyarsınız. Bu şəkildə baxın, fərqlərini göstərmişəm. İlk öncə siz bunları anlamalısınız ki, mənim burada göstərdiyimi başa düşəsiniz. Oxuyun, əgər indi başa düşməsəniz də narahat olmayın. İrəli dərslərdə zaten daha da yaxşı başa düşüb təkrar qayıda bilərsiniz. Burada nümunələrini də vermişəm. PDF-i dediyim kimi paylaşacağım sizinlə. Burada oxuyarsınız. Baxın, bu səviyyədən məsələn alış Nasdaq-la mikro Nasdaq-ın arasında fərq. Mikro Nasdaq daha ucuz versiyasıdır. Daha az riskli əməliyyatlar açırıq. Eyni qrafik üzərindədir. Baxın, fərqi yoxdur. Bu Nasdaq biraz daha bahalıdır. Burada açılan əməliyyat həm yüksək qazanc verir, həm yüksək risk daşıyır. Burada açmaq üçün risk idarəsini yaxşı olmalıdır sizə, yaxud da bəzən risk idarəsini etmək üçün biz Nasdaqda görürük ki, uyğun deyil bizim risk idarəmizə, keçirik mikro Nasdaqda açacağıq. Yəni bunları indi anlamamanız normaldır, sadəcə paylaşmışam ki, bilin ki, fərqi nədir. Məsələn, bu Nasdaq qrafikində bu nöqtədən açılan alış əməliyyatı bu nöqtədə bağlanırsa, bizim qazancımız məsələn bir kontraktlıq əməliyyat açsaydıq buradan Nasdaq üzərində 1745 dollar qazanc əldə etmiş olurduq. Mikro Nasdaqda isə eyni qrafikdə bu nöqtədən açılıb bu nöqtədə bağlanılmış əməliyyatda biz bir kontraktda açdığımız əməliyyatda 175 dollar qazanc əldə edirik. Yəni görürsünüz nə qədər eyni qrafikdir, amma birində eyni kontraktla açılmış əməliyyat 1700'dür. Birində isə sadəcə 175. Burada bəzi futures alətləri üçün baxın, minimum tick sayısını yazmışam. Bayaqlar demişdim ki, hər alətdə fərqlidir. Bunu yəni, praktiki trading view üzərində görəndə daha yaxşı biləsiniz. S&P 500-də bir point məsələn hərəkəti var. Bir də pointin daxilindəki ticklər var. Bu şəkildədir. Və hər tickdə irəlilədikcə nə qədər
qazanc əldə edirik bir kontratda, onu göstərir burada. Bunu da paylaşmışam ki, görün, bilin. Daha sonra mən hansı strategiyaları trade eləyirəm? Order flow və volume trade edirəm mən. Baxın burada. Order flow bazada kim alır, kim satır, hansı səviyyədə aktivlik var. Bunları real vaxtda oxuyuram. Volume analiz ticarətin həcmini izləyirəm və qiymətin hərəkətini daha dəqiq proqnozlaşdırıram. Order flow ilə hər bir hərəkətin səbəbini gözləmək mümkündür, görmək mümkündür. Riskləri azaldır və mövqeyini optimal zamanda açıb bağlamaq olur. Order flow və volume trading sənə bazarı daha doğrusu öncədən oxumaq üstünlüyü verir. Nə deməkdir bu? Yəni sadə bir qrafikdə, məsələn şam qrafiklərində biz bu klassik trading grafikidir. Bu grafiklərdə sadəcə siz qiymətin fiziki qrafikdə görünüş olaraq nə etdiyini analiz edib tapa bilərsiniz, yön təxmin edə bilərsiniz. Amma order flow'da siz məsələn burada həmin qrafiklərdə nə qədər həcm olur, kimlər neçə kontrat alır, nə qədər satır, gözlənilən limit əmrləri hansılardır, bazara daxil olan orderlər neçədir, həcm harda daha çoxdur, hansı qiymət səviyyələrində daha yüksək həcm icra olunur. Bunların hamısını aksiyon market teorisində tam dəqiq biləcəksiniz. Yəni volume trading, order flow trading mən artıq əvvəl qrafik üzərində trade edirdim sadə qrafiklərlə. Oradan artıq keçsin daha üst versiya olan order flow tradinginə. Risklərdən danışaq uşaqlar, yəni bayaqdan hər şeyi danışırıq, okey, amma bu işin riskindən də danışaq ki, siz bu yolda davam etməyinizə düzgün qərar verərsiniz. Yəni siz əgər trader olmaq istəyirsinizsə, bunu bilməlisiniz ki, ona başlayasınız. Risk ki, trading kənardan yalnız asan qazanc kimi oxuyaq görə nedir? Qazanc kimi görünə bilər, amma gerçəkdə bu işdə risk həmişə var. Burada qazandığın nə qədər itirmə ehtimalın da var. Əgər bunu qəbul etmirsənsə, trading sənlik deyil. Doğru yolsa budur. Öyrənmədən risk alma, yəni öyrənin sonra keçin risk eləyək ticarət almağa. Əvvəl bazarı öyrən, təcrübə topla, sonra kiçik addımlarla başla. Risk idarəsini unutma, heç vaxt itirə biləcəyindən artıq risk etmə. Bu risk idarəsi haqqında da dərs olacaq. Davamlı ol, bu işdə ən güclü silah nə strategiya, nə də göstəricidir, səbr və intizamdır. Bu da psixologiya tərəfindədir. Yəni müəyyən sindromlar var ki, sizi tələsdirir, qorxulara salır, əməliyyat aça bilmirsiniz. Daha doğrusu açırsınız, yəni gecikmə, tələsmə qorxusu yaranır sizdə və başlayırsınız əməliyyatlara daxil olmağa. Bunu əngəlləyə bilsəz, zaten qaydalarınıza riayət etmiş olacaqsınız. Bunlar haqqında, hamısı haqqında zaten detallı olacaqsa, ötəri keçirin. Bunları oxuyun uşaqlar. Əvvəl həmişə praktikada sınayaraq təcrübə qazanın. Sonra bu real hesabı, kapital və prop firmalarda böyük addımlar atın. Trading sənə azadlıq gətirə bilər, stress də. Yəni bu artıq sənin bu yanaşma tərzindən asılı olaraq seçdiyin yol olur. Hansının olacağı isə sənin öyrənməyinə, intizamına və riskə yanaşmağına bağlıdır. Yol xəritəsi. Trading yolun əvvəli çətin, amma mümkünsüz deyil. Hər kəsin imkanına uyğun fərqli seçimlər var. Məsələn, özbaşına öyrənmək. Əgər özbaşına öyrənmək istəyirsinizsə, sadəcə YouTube dərslərimə baxaraq, kitablar oxuyaraq, həmin kitabları da mən paylaşacağım. Telegram qrupumuza keçməyi mütləq unutmayın, aşağıda link qoyacağam. Oradan keçin ora, mən orada kitablar da atacağam, qaynaqlar da atacağım, özünüz öyrənmək istəyirsinizsə əgər. Kitablar oxuyaraq, demo hesabda məşq edərək davam edə bilərsən. Bu yol daha uzun və səhvlərlə doludur, amma çox öyrədicidir. Yəni, heç kimdən öyrənmək istəməsəz, deyirsən ki, mən özüm öyrənmək istəyirəm bu sahəni, araşdırmalarımla və s. Bu zaman mənim YouTube dərslərim dediyim kimi göstərdiyim yol xəritələrindən istifadə edərək sən özün öyrənə bilərsən. Bunun avantajı odur ki, özün öyrənirsən deyə daha maraqlı olur. Məsələn, biraz uzun olur proses. Çünki yolda çoxlu səhv edəsən. Gəlib öyrəndiyin qaynaq, məsələn, bəzən özün tapdığın bir qaynaq olar, səhv olar. Yanlış yönlənərsən, 1 ay, 2 ay vaxtın gedər. Sonradan praktikada görərsən ki, artıq nəsə səhvliyi var, onu düzəltməyə çalışarsan. Amma səhvlərindən nəsə çıxara-çıxara öyrənirsən. Bu birinci variantdır, öz başına öyrənmək. Vaxt cəhətdən dezavantajlıdır, amma öyrənmə cəhətdən daha yaxşıdır.
Praktika və sərmayə hazırlığı mərhələsi. Əgər öyrəndiklərini tətbiq etmək istərsənsə, amma sərmayen azdırsa, bu da problem deyil. Kiçik praktika et, gündəlik həyatda 1-2 ay işləyib, minimum maaşdan pul yığ və sonra isə retail prop firmalı hesabları ilə başla. Bu real bazarı öyrənmək üçün ən səfəli yoldur. Məsələn, deyək ki, öyrənmə mərhələsini həll ediniz. Deyək ki, müəyyən 1 il 6 ay nə qədərsə vaxtınız getdi. Öyrəndiniz, ondan sonra öyrəndiklərinizi demo hesabında test etdikdən sonra real pul qazanmaq istəyirsinizsə və pulunuz yoxsa, ilk öncə çalışın bir işə girin ya da öyrənmə müddətində elə neçə ay öyrənirsinizsə ya da il öyrənirsinizsə çalışın part-time iş tapın yaxud bir iş tapın, xırda bir iş olsun, ofisant və s. Pul yığmağa çalışın kənara. İndi prop firma dərslərində baxasınız da ortalama təqribi qiymətlər nə qədərdir. Siz bir neçə dəfə sizə prop firma hesabı almaq üçün lazım olan pulu kənara toplayırsınız. Ondan sonra artıq işdən də çıxa bilərsiniz. Gəlib oturub bildiklərinizi prop hesablar alıb orada yoxlaya artıq keçsəz pul qazanmağa başlaya bilərsiniz. Yol xəritəsi bu şəkildədir. Və yaxud da mentorluq dəstəyimiz mövcuddur. Xan Sayfulov, bəziləriniz bilirsiniz bəlkə, bilməyənlər üçün özət keçsin. Bizim mentorluq dəstəyimiz var. Bu order flow və volume trading əsaslı. Burada sizə sadəcə kurs verilmir. Burada sizə kurslarla yanaşı mən həm öz modullara bölünür. Birinci modul, ikinci modul. Hər bir modul fərqli olacaq. Həm dərslər keçilir sizə, strategiyalar öyrədilir, bazarda konseptlər öyrədilir, video dərslər şəklində olur. Daha sonra özümün kombinasiya etdiyim modellərimizi, strategiyalarımı paylaşacağım sizinlə və ən sonunda da ən önəmlisi olan live trading dərsləri olacaq, hansı ki bu öyrəndiklərinizi ağlınızda şübhə olar ki birdən bəlkə işləmir ya da mən bunu bildirəm amma necə tətbiq edəcəm sualı olur. Bunların hamısını real praktiki dərslər əsasında live trading, canlı ticarət dərsləri ilə sizə öyrəndiklərinizi necə girib tətbiq etməlisiniz. Saatlarla live trade dərslər olacaq. Orada artıq baxaraq mənim təcrübələrimdən, mənim praktikamdan artıq siz də bir növ müəyyən qədər öyrənmiş olacaqsınız və sizə öyrəndiklərinizə qarşı güvən yaradacaq ki, gedib onlara vaxt sərf edib öyrənə biləsiniz. Belə uşaqlar, yəni bu şəkildə ilk dərsimizi sonlandırıram. Unutmayın ki, trading uzun müddətli bir prosesdir, əsas olan tutarlı qalmaqdır. Yəni ya da bunu saxlayıram, risk idarəsi dərsində təzədən danışarıq. Uğurlar hər kəsə, görüşənədək.